Müəllimlər üçün Excel təlimlərimizin növbəti video dərsinə xoş gəldiniz. Ötən video dərsimizdə biz sizinlə bir yerdə şagird məlumatlarının toplanmasından danışmışdıq. Toplanmanı necə aparmaq olar? Ən, belə deyək də, optimal yolu hansıdır? Formulalar yaratdıq və s. Bu gün isə həmin formada gələn dataları filterləyib onları siniflər üzrə bölməyə baxırıq. Bu mövzu keçə mövzü ilə çox bağlıdır. Əgər keçə mövzuda probleminiz varsa və onu eləməmisinizsə, əvvəl onu bitirin, sonra bu videomuzu izleyin. İlk öncə biz gəlirik mən yayınlığı e təmin etmək üçün hazır bir e belə deyək, bazadan istifadə edirəm. Bu 2023-cü ildə mənim topladığım şagird qeydiyyat formasıdır və burada 158 nəfər şagird bu suallara cavab verdi. İlkincə burada bir şey qeyd etmək istəyirəm, nəyi? Çox vacib bir məqamdır. Siz hansı sualları verəcəyinizi və hansı ardıcılıqla verəcəyinizi ilkincə müəyyənləşdirməlisiniz. Baxın, bu çox vacib bir şeydir. Bu çox ıı, diqqətə layiq bir şeydir. Bunu qeyd edəyək. Çünki əgər siz burada sualları əvəzən kağızə yazmırsınızsa, yəni məsəl üçün sent desəm, bunu kopyalasam, kopyasını alsam və çıxarsam qırağa, indi görəcəksiniz mən nədən danışıram. Baxın, bu şəkildə bir qeydiyyat forması var. Burada mən şairdən hansı dataları istəyirəm? Adını, soyadını, ata adını, WhatsApp nömrəsini mütləq, çünki, çünki onlar sonra WhatsApp qrupuna yığacam oxuduğum sinifə və burada fikir verim bir data istəmirəm. Yəni cinsiyyət datasını istəmirəm. Yəni qadındımı, kişi dəmi bunu istəmirəm. Niyə? Çünki mən sinif rəhbəri deyiləm. Yəni mənim sinifimdə onların ə belə deyək də qız oğlan olmağının sonra mənə veriləcək məsələdə bir dəhli yoxdur. Ona görə mən onu toplamamışam. Əgər siz istəyirsinizsə, bu zaman buraya əlavə edirsiniz həm də cinsiyyət datasını ki, bu da daxil olanda şəkil odatanda versin sizə. Və bundan əlavə də ki, mən bu dataların ardıcılığında misal üçün bir qüsur olduğunu düşünürəm. Mən olsaydım sinif datasını lap birinci qoyardım. Sinifinizi seçin, sonra ad soyad datası, sonra nömrə qoyardım. Çünki bu vacibdir. Əgər o datalar hansı ardıcılıqla burada düzülürlərsə, yəni form da. Bunlar da Excel-ə həmin ardıcılıqla gəlirlər. Məsələn, bunu View-in sheet vursam, Excel-də görsəm, fikir verin, yəni mən birinci nəyi soruşmuşamsa, fikir verirsinizmi? Ba, birinci adı soruşmuşam, ad gəlir birinci sutuna, sonra soyadı soruşmuşam, sonra soyadı ikinciyə, ata adı üçüncüyə və belə. Əgər e, siz nəzərə alsanız ki, nəyi soruşursunuzsa, o 1-ci gələcək. Nəyi soruşursunuzsa, o 1-ci gələcək, üzr istəyirəm. Opera da açıldı, bağlamaq istəmir. Nəyi soruşursunuzsa o birinci gələcək və bu zaman bunları uyğun şəkildə burada yerləşdirə bilərsiniz. Yəni bu çox vacib və incə bir məqamdır. İndi mən bu dataları toplamışam, telefon nömrələrini özüm gizlətmişəm ki, görünməsin videonun içində və gəlin indi bu dataları bayaq olduğu kimi endirək. Fayl menüsünə keçək və burdan download deyib, download deyəndən sonra Excel halında bu faylı Excel formasında qəbul edəyək. Excel formasında qəbul edəndən sonra gələn Excel-i açaq. Bu şəkildə həmin datalar Excel-in içərinə yığıldılar. Nömrələr e, kolonunu hələlik silirəm, çünki mənə burada nömrələr lazım deyil. Ad, soyad və ata adlarından ibarət e, bir belə bir kolon yarandı. İndi isə bu hissəni də silirəm. Yəni zaman da mənə lazım deyil. Bunları da sildim. Ad, soyad və ata adlarından ibarət üç ayrı kolon yaranıb burada. Ə problem ondan ibarətdir ki, mənim yeni yaradacağım Excel-də, məsəl üçün burdan bayaq yaratmışdıq bir saydı, sonra 2024-cü tədrisidir burada. Burada isə mən istəyirəm ki, məsəl üçün siniflər üzrə Bir dana ad soyad ata adından ibarət bir sütun olsun. Yəni bu sütunun içərisində həm ad soyad, ata adı toplansın və bir də qarşısında təbii ki, qiymətlər və s. olan ikinci bir sütun olacaq. O zaman mən ilk öncə bu əvvəlki Excel-də bu dataları birləşdirməliyəm. Və artıq gəlirik ə Excel funksiyalarının ilk praktik tətbiqini görürük. Baxın, burada 1-ci, 2-ci sütunda olan dataları, 3-cü, daha doğrusu ilk 3 sütunda olan dataları, yəni bax bu üçünü 4-cü bir sütunda birləşdirmək istəyirəm. Ona görə də buraya insert deyirəm və yeni bir sütun gətirirəm. Buraya yazıram ASA. ASA nə deməkdir? Ad soyad ata adıdır. Bu zaman mən bu dataları birləşdirmək istəyəndə ASA sütununa gəlirəm və burada sadəcə yazıram ki, bərabər, ondan sonra concatenate concat edid, concat dediyim məsəlmə funksiya. Ə tabı basıram, concatı seçir. Ondan sonra birləşdirəcəyim hissələri seçirəm. Bu birinci hissə. Ondan sonra arasında vergül qoymağımı istəyir. Vergülünü qoyuram və ikinci hissəni seçirəm. Bunda seçdim, vergül qoydum. Bel üçüncü sətirdə seçirəm mötərizəni, bağlayıram və endir. Burada hər şey əladır, problem odur ki, problem odur ki, aralarında fikir verirsinizmi, bəzən də boşluq qoyur, bəzən də isə boşluq qoymur. Bu problemi həll etmək üçün biz bura lap əvvələ gəlirik, insert vururuq. Burada yazırıq, məsəl üçün boşluq. Sütunun adı olsun boşluq və boşluq sütununa sadəcə probel atıram, yəni bir dənə boşluq qoyuram və bunu çəkirəm bütün bu kolon üzrə aşağı doğru. Yəni bütün burdana qədər data varsa hamısının qarşısına boşluq qoyuram. Ondan sonra koduma qayıdıram, yəni yazdığım koda. Kodun içinə baxıram. Burada fikir verirsizsə kodun içi burada görünür. Hətta istəsəniz bir az yaxınlaşdıra bilərik. Bunu bu şəkildə bu yana çəkə bilərsiniz istəsəniz. İndi fikir verin. Bax burada hər bir, ə, belə deyək də, hissə bitəndən sonra bir dənə bu boşluq xanasını çağırıram. Yəni ki, ikini birləşdirirsəm boşluq qoy, ə, daha doğrusu B2-ni birləşdirirsən, boşluq qoyursan, sonra C2-ni birləşdirirsən. E, sorry, bir də bir də. Ha, burada biraz darışıqdır, biraz yaxınlaşaq. Uzaqdan görmək biraz e, çətindir. Bu şəkildə. Ha, hə, indi fikir verirsiz bura. Burada bunu birləşdiririk bura, A2-ni, əm, e, birinci datanı. Ondan sonra A2 datası gəlir. A2 datası hardadır? Bir də yerini də göstərək. Baxın burdadır. I2 datası, yəni boşluq datası. Ondan sonra keçirsiniz. I2-nin ardındanca B2-nin ardındanca bura C2 birləşir. C2-nin ardındanca mənə yenə bir dənə boşluq datası lazımdır. Onu görə də burada da bir dənə bura yana keçirik və boşluq datamızı bir dənə də bura qoyuruq. I2-ni və sonra vergülümüzü qoyuruq və nəhayət kodumuzu bağlayırıq. Və bu şəkildə fikir verirsinizsə, bu formul Ad, soyad, ata adını bir e, sütunda yığdı. Sonra istəsəniz bu kolonları lap gizlədə bilərsiniz, çünki onsuz da mənə lazım olmayacaq. Yəni hide deyə bilərsiniz, ora gizlədə bilər. Ad, soyad, ata adlarını da istəsəniz lap hamısını gizlədə bilərsiniz. Bu şəkildə hide, hamısı gizləndi. Və sonra etməli olduğunuz tək şey bunu çəkib bütün burda nə qədər data varsa hamısını qarşısına gətirmək. Və bu şəkildə hamının adı, soyadı, ata adı birləşmiş oldu. İndi burada mən Bu şagirdlərin məlumatlarını siniflər üzrə filtrliyib götürəcəm, amma bundan əvvəl sinifləri yaratmalıyam. Bu hissədə bütün ö, mövcud dataları silirəm. Niyə? Çünki təzədən yaranacaq hər şey, sildim bütün dataları. Silmək üçün nə fikir verdisə, yəni boş bir e, xananı əvvəlcə bu tərəfə doğru böyüttüm. Hər yer boşaldı. Onun sonra bunu aşağı doğru böyüttüm və bütün sahədənə qədər element var idisə, hamısı boşaldı. Məsələn, siniflər bölməsindən 7A bölünə plus qoyursunuz, sağ düyməni vurursunuz, rename deyirsiz, buna yazırsınız. 7B və sonra da plus qoyursunuz yenədə. Burada sağ düyməni vurursunuz, rename deyirsiniz, məsəl üçün 7 7C <coughs> və plus qoyursunuz yenədə. Salı numaranı vurursunuz, rename deyirsiniz, məsəl üçün 8A və belə-belə bütün sinifləri yarada bilərsiniz. İndi mən təbiq ki 2 sinif yaradıb kifayətlənəcəm. 7 8 B deyək burada və nəhayət bir dənə sinif yaradaq və rename deyək və buna da deyək ki 8 B dedik və bu da olsun 8C. Hamısı yaradıldı və indi mən dataları bir-bir bura çağırmalıyam. Baqaq ki Excel-i açıram, az öncəki Excel-i. Burada filtrləmə aparacam. F-in üstündə vururam sol düyməni. Dataya gəlirəm, datada filtre deyirəm. F-i filtrləyirəm, hansı sinfi aparacağım. Hamısını boşaldıram, fikir verin. Yalnız 7A sinfinin şagirdlərini aktif e, hala salıram və OK deyirəm. Və burada gördüğünüz bütün şagirdlərin hamısı 7A sinfinin şagirdləri olur. Biraz buranı geri çəkirik və 7A sinfinin şagirdlərini sadece olarak buradan bu şekilde kopyalayıram. Kopyalayandan sonra Ctrl-C deyirəm Və gətirirəm bu təzə Excel-ə. İndi burada çox incə bir məqam var, bunu deyim sizə. Təzə Excel-ə gətirirəm. Burada əgər mən bunları Ctrl+V ilə səm, yapışdırsam Bunlar yapışacaqlar bura. Və bəzən ola bilər ki, məlumat tam yapışmır. Yəni məlumat gəlir, funksiya kimi düşür. Bu baş verəndə nə edirsiniz? İndi məndə baş vermədi. Bu baş verəndə sağ düyməni vurursuz, Ctrl V əvəzinə. Burada yapışdırmaqın növləri var. Fikir verirsinizmi? Yəni bax belə yapışdırmaq var, ikinci, üçüncü funksiya kimi yapışdırmaq var. Yəni burada hansı yapışdırma formasını siz təyin edirsiniz. Mən isə sadəcə olaraq bunu ə olduğu kimi, yəni son halı ilə yapışdırmağı, yəni birinciyini seçirəm. Burada buna fikir verim. Bu şəkildə bunlar belə yapışır. Bəzən sizdə belə olur, yəni gətirirsiniz məlumatları funksiya kimi gəlir və funksiya öz datalarını tapa bilmədiyi üçün də işləmir. Ona görə də siz buna ən yaxşısı olar ki, bu şəkildə birinci formada yapışdırasınız. Və burada təbii ki, kolonun başına yazıram adsa, yəni add soyad adadı və burada başlayırsınız digər məlumatları daxil eləməyə. <laughs> İndi növbəti hissədə təbii ki biz bunları öyrənəcəyik sizinlə birlikdə. Burada iki sətiri birləşdirəcəksiniz. Bu şəkildə bura yazasınız ki, məsəl üçün diagnostik DG diagnostik vallarını burada yazasınız. Ondan sonra burada yenə ikisini birləşdirəcəksiniz. Bu şəkildə burada yazasınız ki, məsəl üçün KSDG 1 Yəni bunların hamısı növbəti videoların mövzusudur. Bunların hamısı burada öyrəniləcək. Sadəcə olaraq 2 vacib şeyi burada qeyd etmək istəyirəm. Əgər sətir çatmırsa, bura sağ düyməni vurub insert deyirsiz, sətir gəlir. Sütun çatmırsa, burada sağ düyməni vurub insert deyirsiz, sütun gəlir. Və bu şəkildə bunlardan istifadə edirik. Sətirlər çoxdusa, birləşdirmək lazımsa, insert, daha doğrusu birləşdirirsiniz. Yazını ortaya çəkmək istəyirsinizsə də, bu zaman burada bizim page layout bölməmiz var sory page layout yox, daha doğrusu home layoutdur bu. Exceldə belədir, amma şeydə layout formatla gedir PowerPointdə. O bu zaman bunu burdan istədiyiniz yerə çəkirsiz, ölçüsünü böyüdürsüz və ya qalınlaşdırırsınız və bu şəkildə istədiyiniz kimi olur. Və beləcə bütün siniflər üzrə bu, bu əməliyyatı eyni şəkildə apara bilərsiniz. Birini də göstərək, məsələn 7B üçün də göstərək, ondan sonra qalanını özünüz düşünürəm ki, edə biləcəksiniz. 7B üçün də yenə bura qaydıram. filtrənlənmiş datalara. Harda demənim? filtrəlenmiş datalarım. Burada, eee, bəli, burdadır. Filtirlənmiş datalardan bu dəfə 7 ağını seçəndə rəm 7B-ni aktivləşdirirəm. OK deyirəm. O zaman 7B-nin şəkilləri gəlir və 7B-nin şəkillərini biraz uzağa çəkirəm və burdan da yenə şəkilləri bu şəkildə kopyalayıram, Ctrl C və bunlar da gətirib burda yapışdırıram burdan, Ctrl V deyirəm və bu şəkildə gəldilər. Burda A sütununu biraz genişləndirirəm ki, bütün datalar A sütununun içə yerləşsin və s. İndi burada bir şeyə fikir verin. Şagirdlərdən məlumat qəbul etmək rahatdır, amma bəzən belə hallar baş verə bilər ki, məsələn, şagirdlər adlarını qəsdən böyük yaza bilərlər və ya bir şagird formanı 2 dəfə doldura bilər və s. belə hallar ola bilər. Bunun üçün də bizdə bəzi əməliyyatlar var, bunları edə bilərsiz. Məsələn, bu kolonun seçə bilərik, data yerinə gələ bilərik. Data yerində bizdə burada remove duplicates adında bir issə var. Baxın burada remove duplicate deyirik, kolon A deyirik və ok deyirik. Və salam, kolon A-dakı eyni adlı olan hər kəsi sildi. Yəni hərəsindən birdən saxladı. Amma bu böyük hərif, kiçik hərif məsələsini isə gərək ə, özünüz fikir verəsiniz. Çünki Excel o qədər ağıllı deyil ki, kimin adında hərif səfi var və ya yəni, nədir, bunları ə, tapıb çıxartsın. Bu məlumatları özünüz bir dəfə yoxlayırsınız və bayaq etdiyimiz kimi yenə də bura sağ düymə insert deyib cədrəcsiz sətir və sütunlarınızı və ilkin olaraq şagird siyahınız hazırdır. Yenə deyirəm bu summativlərlə bağlı olan cədvəlin qurulması və s. və sairə bu növbəti video mövzusudur. Həmin videoda biz bunlara baxacağıq, amma bundan əvvəl görməli olduğumuz bir iş də var. Əgər sinif sizindirsə, yenidirsə, sinifə WhatsApp qrupları formalaşdırmaq lazımdır. Bu WhatsApp qruplarını siniflər üzrə də formalaşdıra bilərsiniz, ümumiyyətlə məktəb üzrə də formalaşdıra bilərsiniz. Bunun haqqında isə növbəti videoda danışacağıq. Bu videoda işimiz, e, bayaq da dediyim kimi, sadəcə həmin odataları filtrleyib bunları sinif-sinif yerləşdirmə idi. Siniflərin hər biri üçün dizaynı növbəti videolarda sizə öyrədiləcək. Növbəti videolarda görüşənə qədər deyirəm, hələlik.